Toplayıcı, nazik linza. Əlverişli şüaların üçündən istifadə edərək cismin linzada xəyalını çəkin. Cisim məsafəsi 1, 2, 3 desimetr veriblər. Bu da olacaq 30 santimetr. 1 bölünsün 20 bərabərdir 1 böl 30 üstə gəl 1 böl F. 1 böl F bərabər olacaq 1 böl 20 minus 1 böl 30. 63 minus 2. O da olacaq 60 santimetr. İndi quraq. Paralel şüanı göndəririk. Fokusdan keçir. Optik mərkəzə də göndəririk. Kəsişdilər. 2, 3, 4, 5, 6. Baxın, burada kəsişdi həqiqətən də. 30, bu da 60. 2 dəfə böyük olmalıdır. Ölçüsü də 2 dəfə böyükdür.